Salam əziz dostlar, Qalanyusun növbəti buraxılış efirdədir. Bugün maraqlı bir mövzuya toxunacağıq. Belə ki, ötən gün Rusiyanın Moskva vilayətində çox maraqlı bir hadisə yaşanıb. Məsələ nə yerdədir? Məsələ ondan ibarətdir ki, deməli, Rusiyanın Moskva şəhərində vilayətlərdən birində doğum evində 3 ayaqlı və 2 cinsiyyət orqanı olan uşaq dünyaya gəlib və valideynləri bildirirlər ki, həkimlər əvvəlcədən uşaqda belə qüsurların olacağını belə deyə müayinələr zamanı bildiriblər, yəni aparatda görünüb ki, uşağın 3 ayağı və 2 cinsiyyət orqanı var, lakin valideynlər uşağı götürtməkdən, belə deyə, abortdan imtina ediblər və uşağın dünyaya gəlməsini istəyiblər hər iki valideyn və nəhayətdə uşaq doğulduğunda 3 ayağı və 2 cinsiyyət orqanı var. Həkimlər uşağın ortancıl ayağını götürüblər, belə deyə, amputasiya ediblər, əməliyyatla götürüblər. Uşağın sağlamlığında heç bir problemin olmadığı bildirilir və gələcək vaxtlarda da düşünürlər ki, cinsiyyət orqanlarından birini götürsünlər. Bax, belə maraqlı hadisələr yaşanır. Həkimlərin dediyinə görə belə hal 3 milyonda bir insanda baş verir, o da baş verə ya verməyə bilər. Bu isə müəyyən genetik belə deyə, problemlərlə eyni zamanda hər hansı bir kənar təsirin olub-olmaması qidalarla daha doğrusu bağlıdır. Ona görə də əsas odur, qidalarımıza diqqət yetirək.